Qonaqlarımız mən özüm təqdim eləməyəcəm, amma bir-bir özləri danışdıqca özlərini təqdim eləyəcəklər. Paralimpiyatçılardır, hamısı öz belə deyim də özlərinin titulları var, çempionluqlarını qazanıblar. Dünya və Avropa üzrə çempiondurlar. Özləri bir-bir özləri barəsində danışacaqlar. Sonra sizin kimlər uşaqlarla kimin nə sualı olsa buyurub verə bilər. 2020-ci ilə ilk lisenziyanı qazanan qardaşımızdan. Hamınızı salamlayıram burada. Bundan öncə İlham müəllim, mən burada bir yoxsa iki dəfə olmuşam. Yəni belə çox da yəni bura yad deyil mənim üçün. Görmüşəm buraları. Mən Elşən Hüseynovam, powerlifting növü ilə məşğulam, paralimpiyacıyam. İdman növüm düzdür. Bütün idmanlar olduğu kimi ağır növlərdən biridir. Amma buna baxmayaraq biz bu idmanla məşğuluq. Nəticələrim də var, yəni şükür Allah, pis deyil. Dünya Avropa çempionatının medalları var, qalibləriyəm. Beynəlxalq turnirlərin qalibiyəm. Mənə qismət olub 3 dəfə dünya rekordunu təzələmişəm öz idman növümdə. Yəni, bu cür. Kimin nə sualı varsa, nə söz soruşmaq istəyirsə, buyursun. Bikə xanım da bizim powerlifting növünün idmançısıdır. Bikəni də salamlayırıq. Pekin Paralimpi oyunların çempionuyam, dünya rekordçusu, 3 qat dünya çempionuyam, 1 qat Avropa, 2-ci ev Avropanın medalistiyam. İşləyirik inşallah bu ildə gələn yarışlarımız var, gələn Tokyo Paralimpi oyunlarına. Hələ ki, lisenziya əldə eləməmişik. İnşallah bu illəri dünya çempionatımız olacaq. Qabaqda başqa turnirlərimiz var. Tokyo Paralimpi oyunlarına çıxış eləmək üçün çalışırıq. Çox sağ olun ki, bizə yığışıb bir dəstək verirsiniz. Hamıya çox təşəkkürümü bildirirəm. Mən Nəbiyev Samir, yüngül atletika üzrə disk atma və yadır atma üzrə məşğulam. Dünya Avropa çempionatlarının mükafatçısı qalibiyam. Avropa rekordçusuyam və İslam oyunlarının 2 qızıl medalçısıyam. Sağ olun ki, bizə dəstək olursunuz, sahib çağırmışsınız. Bizim özümüz üçün də, necə sizin üçün həvəslidir, bizə də belə bir həvəsdir olur ki, sizinlə təkrar görüşürük. Bizim mənim qardaşlar kimi elə bir ağır titullarım yoxdur. İnşallah mən bu olimpiyada 2020-də sizlərlə bir yerdə sözümüzü deyərik. Çünki mən də yeni başlamışam bu idman növünə. Mən də atletika idman növünün nizə atması ilə məşğulam. Allah qismət eləsin, hər birimiz aprel ayından sonra lisenziyalar açılır, lisenziya qazanır, inşallah uğurla xidmət eləyək. Bizim idmançılar, boçyaçılar sizdən stimul aldıq ki, biz də lisenziyaya hazırlaşırıq inşallah. Və mən baş məhkəmə öz minnətdarımı bildirirəm ki, bizimlə çox ciddi nizəli məşqlər keçirir və inşallah da inanıram ki, biz də inşallah lisenziya qazanacaq, biz də o 2020 Tokyo-nu görəcəyik. Və Zahar qardaşımız sağ olsun, belə bir layihə yaradıb, belə bir gözəl idmançılarla görüşürük. Çox sağ olun, xoş gəlibsiniz. Mən də bir daha qonaqlarımızı salamlayıram. Xoş gəlmişsiniz və sizə öz minnətdarlığımı bildirirəm ki, yəni bu gün vaxt ayırdınız. O, belə deyək, idmançıların vaxtı çox olmur. Yəni məşqlərdə falan, yəni hər dəqiqəsi qızıldı o idmançıların. Mən sizə minnətdarlığımı bildirirəm ki, vaxt ayırdınız, gəldiniz bu uşaqlarla görüşə. Mən bütün uşaqlara da uğurlar arzulayam və Zarı da ilk öncə təbrik eləmişdim. Bu gün də yenidən təbrik edirəm. Yəni bu layihənin yəqin ki, sonuncu günüdür. Və bildiyimiz kimi də bu bütün idmançılarla, para taekvandoçular, para cüdoçular və bugünkü bu gözəl insanlarla da görüş sırf o layihə çərçivəsində həyata keçirildi. Gənclər Fondunun 11-ci qrant müsabiqəsində Zahar qalib oldu. Zahar özü də idmançıdır, boçyaçımızdır, artıq uğuru da var. Və mən hər birinizə uğurlar arzu edirəm. Allah Taala ürəyinizdə nə arzularınız varsa, hər hansısa bir o məqsədiniz varsa, inşallah onlara çatasınız, daima uğur qazanasınız. Psixoloji, yəni mənəvi, yoxsa doğrudan da bəxt işidir. Bəziləri deyir ki, mən 10 ay məşq elədim, uduzdum, amma 1 ay məşq elədi, getdi, uddu. Ya məsələn, psixoloji, ya da uduzanda əksərən insanlar deyir ki, bəxtin əşi qismətdir. Yəni, siz nə deyirsiniz buna? Ona görə mən deyərdim ki, şans çoxdur.
qismət Allah'a görə. Heç bir idmançı hamısı lazım. Heç bir idmançı deyə bilməz ki, mən gedirəm 100% gələcəm. Düzdür. Gücüm də olur. Hər bir şeydə yüksək səviyyədə hazır gəlsən, bir də gördüm. Elə moment olur xəstələnirsən, alınmır. Azərbaycan Gənclər Fondunun 11-ci qrant müsabiqəsinin qalibi olmuş Zaur Veysəlovun Fiziki məhdudiyyətli gənclərin Paralimpiya çempionları ilə görüşü adlı layihəsi keçirildi. Bu tədbirdə bir saylı sağlamlıq imkanları məhdud gənclərin peşə və reabilitasiya mərkəzində baş tutmuşdur. Ölkəmizin müəyyən hissəsini əlilliyi olan insanlar təşkil edir. Onlar arasında istedadlı və fiziki səviyyəsi yüksək olan gənc əlillər olsa da, bu gün onlar özlərinə uyğun cəmiyyətdə mövqe tutmaqda çətinlik çəkirlər. Özünə güvənsizlik və motivasiya azlığı onların bu bacarıqlarını lazımi zaman və şəraitdə istifadə imkanlarını məhdudlaşdırır. Fiziki məhdudiyyətli gənclərin cəmiyyətə inteqrasiya olunmasında dövlətimiz tərəfindən bir sıra layihələr keçirilmişdir. Lakin bu sahədə problemlər hələ də öz aktuallığını qorumağa davam edir. İndi isə söz layihə rəhbəri Zaur Veysəlovundur. Buyur. Maliyyə dəstəyinə görə Azərbaycan Gənclər Fonduna öz təşəkkürümü bildirirəm.